Zeytun bağları yağı, təbiətimizin sovqatı. Təkrardan YouTube kanalında bütün izləyicilərimizi salamlayıram. Uşaq cərrahiyyəsində maarifləndirici videolarımız davam edir. Uşaqlarda öd daşı xəstəliyindən danışacağım. Maraqlıdır əslində hər zaman böyüklərdə öd kisəsində daş olur. Daha çox, belə deyək, bir ümumi cərrahiyyə kliniyində baxsaq, ən çox icra olunan əməliyyatlardan təqribən üçündən biri öd kisəsinin, daşlı kisənin çıxarılma əməliyyatıdır. Amma uşaqlarda bu əməliyyatlar nadir əməliyyatlardır, amma son zamanlarda artıb bu əməliyyatlar. Hətta Amerikada daha çox artıbdır. Bunun səbəbləri var, xüsusilə bu haqda da danışacağım. Birinci səbəbləri, təbii ki, diagnostikanın daha çox yüksək səviyyədə olması. Məsələn, deyək ki, ultrasəs müayinəsi əl çatılan bir müayinədir, ucuz bir müayinədir, yəni maddiyyat olaraq ucuz bir müayinədir. Buna görə orta statistik bütün ailələr artıq sığortadan da istifadə edərək istənilən bir yerdə ultrasəs müayinəsini elətdirə bilirlər və kütləvi sürətdə ultrasəs müayinəsi olunduğu zaman, misal üçün, bir uşağın öd kisəsində bir daş var idi, o daş heç bir şikayət vermirdi. Bəlkə də o daş 5 il, 3 il müddətində sonra ortaya çıxacaqdı, amma bir uşaqları check-up müayinə elətdirdiyi zaman ultrasəs müayinəsində bu daş aşkarlandı. Yəni, ultrasəs müayinəsinin olma sayı artdığına görə uşaqlarda bu daşların görülmə ehtimalı da yəni, biraz daha çox qarşımıza çıxır. Bir səbəb budursa, digər səbəblərdən biri uşaqların qidalanma məsələsidir. Və ən vacib məsələlərdən biri budur. Yəni, xüsusilə bu sayın artmasını ən önəmli səbəbi uşaqların xüsusilə daha çox yağlı, karbohidratlı, fast food qidalarından daha çox istifadə etmələridir. Paketləşdirilmiş fast food qidalar və s. bu tip qidalar öd daşı xəstəliyinin digər problemlərlə yanaşı kilo alma və xüsusilə öd daşı xəstəliyini artıran problemlərdən, məsələlərdən biridir. Və xüsusilə Amerikada da bunun artması səbəbi əsasən qidalanma ilə uşaqların sağlam qidalanmaması ilə əlaqələndirilir. Xüsusilə xolesterin daşları qidalanma ilə bağlı olur və uşaqlarda, belə deyə, əvvəllər daha çox 50-li yaşlardan sonra xolesterin daşları görünürdüsə, indi artıq 8, 10, 15 bu yaşlarda uşaqlarda öd kisəsində xolesterin daşları aşkarlanır. Bir digər səbəb isə qan xəstəlikləri, yəni hemolitik xəstəliklərdir ki, yəni qanın parçalanması ilə, yəni bəlli bir səbəbdən, məsələn, hereditar sferestoz dediyimiz bir xəstəlik var ki, bu xəstəlikdə hüceyrə membranı zədələnir və dalaqdan gəlib keçən qırmızı qan hüceyrələri parçalanır, yəni parçalanmağa məruz qalır, yəni daha qısa müddətdə parçalanır və nəticə etibarilə oradan qan hüceyrəsindən çıxan pigmentlər öd kisəsində toplandığına görə burada pigment daşları yaranır. Ümumiyyətlə, uşaqlarda öd daşının ən sıx səbəbi hemolitik, yəni qan xəstəlikləridir və bunlar da adətən genetik olaraq valideynlərdən uşaqlara ötürülür. Genetik bir qan xəstəliyi olan valideynin uşaqlarını hər zaman hematolojik olaraq kontrolda saxlamalarını da tövsiyə edirik. Öd daşına yanaşma necədir? Yəni, biz bir digər səbəb vardır ki, məsələn, uşaqların reanimasiyada uzun müddət qalması, ağızdan qidalanmaması, TPN dediyimiz total parenteral nutrisiyon, yəni damardan qidalanması, uzun müddət damardan qidalandığı zaman uşaqlar bu zaman öd kisəsi, kontraktilitəsi, yəni yığılma qabiliyyəti. Yəni, çünki mədəyə qida düşdüyü zaman öd kisəsi yığılmağa, 12 barmaq bağırsaq qida keçdiyi zaman öd kisəsi yığılmağa başlayır. Əgər uşaq ağızdan qidalanmırsa, bu o deməkdir ki, öd kisəsi yığılmayacaq. Yığılmadığı zaman orada bir staz, yəni bir durğunluq yaranır. Bu həm daşsız xolesistit dediyimiz məsələni artırır uşaqlarda. Akalkulyoz xolesistitdir, yəni daşsız iltihablanma belə bir hal baş verir. Eyni zamanda daş yaranma riskini artırmış olur. Və bu baxımdan uşaqların, belə deyək də, anamnezi çox önəmlidir. Yəni, verəcəkləri məlumat çox önəmlidir ailələrin. Daşlara yanaşma belədir. Yəni, əgər biz multipil, yəni öd kisəsində çoxsaylı daş görə bilərik, tək sayda daş görə bilərik və ya böyük və kiçik daş görə bilərik. Yəni, əgər öd kisəsində biz istənilən yaş fərq etməz, bir ədəd daş görürüksə və bu daşın ölçüsü təqribən 5 millimdən böyük bir daşdırsa, və uşağa klinik olaraq şikayət verirsə, hər hansı bir ciddi şikayət verirsə, ona belə müdaxilə oluna bilər. Ən önəmli şey klinikadır. Təbii, uşaqlarda kiçik yaşda öd daşlarının bədxəstəli bir şiş yaratma ehtimalı çox-çox-çox az ehtimaldır. Yəni, bu irəli yaşlarda ola bilər, amma uşaqlarda belə bir ehtimal yoxdur adətən. Uşaqlarda ən qorxduğumuz problem xüsusilə kiçik ölçülü daşlardır. Öd kisəsində olan kiçik ölçülü daşlar. Təbii, daşlar qeyd etdiyim kimi pigment, xolesterin, zülal daşları ola bilər ki, bu daşlar, kiçik daşlar
koledox dediyimiz incə öd kisəsindən çıxıb öd yoluna düşdüyü zaman, ki hansı ki bağırsağa getməlidir, buradan öd axır, 12 barın varsa, bu kanalda keçməzdik, tıxanıqlıq yaratdığı zaman uşaqda ağrı, sarılıq, qızdırma, yəni xolesist əlamətləri olur və bu artıq uşaqlara təcili müdaxilə üçün bir göstərişdir. Yəni, belə olduğu zaman uşaq iki əməliyyat olmuş olur. Yəni, həm öd yoluna müdaxilə edib bağırsaqdan RCP üsulu ilə kanalın ağzını belə deyək, kəsib, daşıb bağırsağa salmaq və eyni yatış sırasında 1-2 gün sonra eyni zamanda təkrardan öd kisəsini əməliyyat edib çıxarmaq gərəkəcək. Burada real olmaq lazım və doğru yanaşmaq lazım. Əgər öd kisəsində daş varsa, müalicəyə tabi olacaq bir daşdırsa, məsələn, ursofaq dediyimiz bir dərman vardır ki, 8 yaşından kiçik uşaqlarda 5 millimdən kiçik bir daş varsa bu müalicə başlanıla bilər. Təqribən 30-40% xəstələrə təsir edir, bəlli bir daşın kimyəvi təsirinə görə təsir etmə mexanizmi vardır ki, kiçildə bilər və ya daşı tamamilə belə deyil, əridə bilər. Amma təqribən 60-70% daşlara isə ümumiyyətlə təsir etmir. Yəni, biz bir uşağı müayinə etdiyimizdə həmən ilk gördüyümüz daşı əməliyyat qərarı verməyimiz üçün onun hədsiz dərəcədə ya klinik şikayətlər verməsi lazım, ağrı, qusma və ya hədsiz dərəcədə böyük olması lazım, ya da müalicə almış bir uşaqdır, multipl, yəni çox sayda daşları var, müalicələrə rağmen daşda kiçilmə olmayıbdır və klinik əlamətlər olub və yaxud da öd yoluna düşmə ehtimalı olacağına görə kiçik daşlardır. Bunlarda da cərrahi qərarı veririk. Hansı əməliyyat necə icra olunur? Təbii, uşaqlarda və eyni böyüklərdə olduğu kimi birinci tərcihimiz laparoskopik kolesistektomiyadır. Yəni, qapalı yolla öd kisəsinin çıxarılması əməliyyatıdır. Əməliyyatın detalları çox incədir. Burada incə alətlərlə işləyirik və s. Öd kisəsi çıxarıldıqdan sonra uşaqlarda nə baş verə bilər? Ciddi bir problem baş verməz. Öd kisəsi depo rolunu oynayan orqandır. Öd qaraciyərdə yaranır. Qaraciyər öz fəaliyyətinə davam etdiyinə görə, öd yolu öz yerində qaldığına görə yenə qidalandığı zaman insan və uşaq yaranmış öd qaraciyərdən yenə bağırsağa axacaq və həyati fəaliyyətinə normal olduğu yerdən davam edəcəkdir. Diqqətinizə görə təşəkkür edirəm. Bir sonraki videoda görüşmək üzrə. Sağ olun.